silətdir. Hər şey öz əsli ilə görünür. Bax, Subhanəllazi biyadihi mələkutu kulli şey. O bir gün olacaq. O gün olacaq, o gün gələcək. İnşallah. Allah hamımıza kömək olsun inşallah. Allah amin. Subhanəllazi paşdır. O Allah ki biyadihi mələkutu kulli şey. Hər şeyin mələkutu ondadır. Hər şeyin siləti onun əlindədir. Çıxardacaq özə bir gün. Lakin ahirət bura kimi deyil. Amin. Bərəzu lillahil vahidil Quran ayələrdir mi? Bərəzu lillahil vahidil qəhhar. Hamı qəhharın huzurunda aşkar olacaqlar. Bərəzu aşkar olacaqlar. Zahir olacaqlar. Üzə çıxacaqlar. Orada silətlər surətlərə gəlib qalib gələcək. Hər şey əsl görüntüsü ilə görünəcək. Eşitməli məqam budur. Beşdə gərək ilk daxil olan şəxs varlıq aləminin birinci şəxsi olmalıdır. Düzdür. Varlıq aləminin birinci şəxsi kimdir? Həzrəti Peyğəmbər. Əslində bizim Peyğəmbərimizdir. Hamı mələkutdan üstündür. Hər şeydən üstündür. Hər kəsdən üstündür. Gərəkdir cənnətə daxil olan birinci olsun. Bu da xatəm-i ənbiyadır. Bəs necə olur beşdə ilk daxil olacaq şəxs? Xanım Fatimə-i Zəhra sallallahu əleyhədir. Bu necə olur? Cavab budur. Cavab budur. Fatimə-i Zəhra sallallahu əleyhə eyni Həzrəti Muhammeddir. Allahumma salli ala Muhammed və ali Muhammed. Zəhranın cənnətə birinci daxil olması elə bildi ki, Peyğəmbərin cənnətə birinci daxil olmasıdır. Vahid nurdular. Artıq orada silət sünnəti tərk edir. Dikkat edək, bir dən qoy bir şey deyim sizə. Baxız, Həzrəti əleyhissalam üçün neçə dənə ayə bilirsən Quranda? O gözə çarpanlar var ha. Məsələn, Maidə 55. Gözə çarpanlar. Sonra Ali İmran 61. Lənət ayəsi. Ali İmran 55 üzüy məsələsidir. Maidə 55 üzüy. Maidə 55 üzüy məsələdir. Ali İmran 61 həmən o. Mübahilə lənətləşmə ayəsidir. Ondan sonra Bəqərə surəsində öz nəfsini, öz canını Allahın razılığına görə satır Peyğəmbərin yatağında yatma ayəsi Əli əleyhissalama aiddir, düzdür. Ondan sonra birbaşa Əmir əl-Mümində aid olanlar deyilən birbaşa. Amma sən görürsən ki, orada Allah cəndə danışır. Görürsən, düzdür. Bilirsən, əleyhissalama yatıb, bir nəfər yatıb Peyğəmbərin yatağında bir nəfər. Amma Allah cənnəndir. Və minən nasi insanlardan bəziləri anı görsən Əl-Əsələm aiddir amma cəhnnəm ya məsələn rükuda üzüyü verib deyir ki rükuda zəkat verənlər bir nəfərdir amma nədir cəhnnəm danışır və yaxud da hansı ayə Ənfusəna Ənfusəkun orada da cəhnnə bağlanır nəfsuna, nəfsukun deyil, ənfusuna özlərinizi gətirək, özlərinizi gətirin. Orada da bir nəfər gedir, amma özlərinizi gətirək. Niyə bunlar cəmdədir? Bilirsiniz hamınız. Danışmışıq, eşitmişsiniz. Allah orada nurların hamısını bir yerə verəmişsiniz. Yəni, Əli Rəsulam rükü halında zəkat verir. İmam Hüseyin də olsa edir, olacaqdı. İmam Əsənsi gəldi və sözü olacaqdı. İmam Musa Kazim də olsa edir, olacaqdı. Allah hamısı bir yerə yığır, cəmdə danışır. Əli Rəsulam Peyğəmbərin ölüm yatağında yatır, amma cəmdə gəlib ayə. Niyə? Çünki bu ayə hamısının arasında gəzir. Orada və onun yerində, Əli Rəsulam yerində İmam Həsən Əsgəri Əli Rəsulam olsa edir, elə olacaqdı. İmam Kazım Əli Rəsulam, o bir simam, bu bir simam, hansı olsaydı? El olacaq. Ona görə cəmdə gəlir. Diqqət buyurdunuz. Vahid nurdular çünki. İmam Sadiq əleyhissalam buyurur. Bizim birincimizin haqqında düşündüyümü sonuncumuz haqqında düşünməsən imanın kamil deyil. Onların hamısı vahid nurdular. Ona görə deyir birinci şəxs daxil olacaq cənnətə Həzrəti Fatimədir. Əsli həqiqət amma budur ki, daxil
daxil olacaq şəxs peyğəmbərdir. Yəni peyğəmbər daxil oldu deyə bilər, Fatimə Zəhra daxil oldu. Fatimə Zəhra daxil oldu deyə bilər, peyğəmbər daxil oldu. Yəni vahid nurdular. Əvvəlina, axırda deyəsən salavatı. Əvvəlina Muhammed, ovsatuna Muhammed, axır. Tərcümə edib sonra. İmam Sadiq Əl-Sami. Birincimiz Muhammed, ortancımız Muhammed, axırımız Muhammed, biz hamımız Muhammed. Allahumma salli ala Muhammed, ali Muhammed. Ahiret elə bir yerdir ki, sirət üzə çıxır. Eyniyyət görsənir Peyğəmbərlə Hamzə sallallahu əleyhə arasında eyniyyət görsənməyə başlayır. İmam Sadiqin kimliyi aşkar olur. İmam Hüseyin Kazımın kimliyi aşkar olur. Həzrət Əmir Əl-Mü'mininin həqiqi kimliyi aşkar olur. Xanım Fatimə-i Zəhra Siddiqi Kubra sallallahu əleyhənin kimliyi aşkar olur. Əslində dünyada bu surətin görüntüləri var idi. Sirətin görüntüləri var idi. Sadəcə qıfıldı ürəklər və tutulmuş gözlər bunu dərk etmirdilər. Peyğəmbərin qadını nəyindədir? Mərəyidu əhədən var. O sirətin surəti yerdə var idi. Gəzirdi də yerdə cəmatın arasındaydı. Əlamətlərini də göstərirdi. Amma qıfıl olanda ürəkdə necə ki, İmam Sadiq Əleyhissalam Əbu Hənifəyə deyir, deyir, mən bu ayəni biz görməmişəm Quranda, deyir, görürsən, ürəyində qıfıl var. Bax, göstərirdi sirət öz surətin, qulaq az, xaş edən, hüküm getməsin. Ma rəeytu əhədən minən nas, belə mənə arvadı deyir, ma rəeytu əhədən minən nas əşbəhə bin nəbi kəlamən və la hədisən və la cəlsətən min Fatimə aleyhə salam. Mən deyir, arvad deyir, deyir ki, mən yeryüzündə Peyğəmbərə danışıq baxımından, söhbət eləmək baxımından, oturdur baxımından, rəftar baxımından Fatimədən çox oxşayanı görməmişəm. Onun kimi danışır, onun kimi oturur, onun kimi gəzir, onun kimi durur, onun kimi yatır. Eyniləşmişdir də Peyğəmbərlə, yəni o sirət surətindən göstərir. Yol gedəndə də atası kimdir, yol gedir. Onun əhəl onun sözləri deyə Allah bizdən razı olsun. Sağa sola meyilli gəzirdi gəzən. Peyğəmbər bir addımın atanda biri sağa meyilli olurdu, biri sola meyilli olurdu gəzəndə. Eynən din onun kimi gəzirdi. Görüntüyə fikir verirsiniz. Həzrəti Fatimə Zəhra salanın atası ilə nə qədər eyniləşir, lakin mətləb bu görüntüyündən kifayətləndir. Peyğəmbər bir dəfə deyir ki, Fatimə bir da'atun menni. Laqız, laqız. Fatimə mənim bədənimin bir parçasıdır. Bunun söhbəti olsa bir dəfə dolar. Əslində cüz küllə dəlalət edər. Amma indi o məşini söhbəs. Düşsə bir dənə vaxt, onu inşallah danışar. Bir dəfə deyir, Fatimə bir da'atun menni. Fatimə mənim bədənimin bir parçasıdır. Mümkündür bir dənə salavat deyə biraz gələk qalaqa. Allah sizə görə. Allahümma salli ala Muhammed ali Muhammed. Biraz kurtkanlı qop. İnşallah diqqət edin. Baxız, baxız. Mövzunu şirinliyin aradan apar. Öç-öç başladı. Qulaq asın. Fatimə bir da'atun minni. Qulaq asın. Fatimə mənim bədənimin bir parçasıdır. Belə olduqda gələk Peyğəmbər öndə olsun. Ha? Bədənin bir parçasıdır da. Onda gələk onda Peyğəmbər qabaqda olsun. Bədənin bir parçasıdır. Onun arxası da daxil olsun cənnətə. Parça daxil bir parçasıdır. Başqa tərəfindən yanaşır ama o parçanın özü də küllə dələri deyilir. O başqa mövzudur. Və lakin daha sonra mətləbi daha da aydınlaşdırıb buyurur. Parçadan çıxdı. Qulaq as. Hiyə ruhiyyəlləti beynə cəmbəyyə. Mövzu böyüdü. O mənim bədənimdəki ruhdur. Gördün, eyniləşdirdi. Hiyə ruhiyyəlləti beynə cəmbəyyə. O mənim vücudumdakı ruhumdur. Yəni bədənimin bir parçası yox, bədənimin ruhudur.
Ruh bütün bedene hatidir. Ruh bedenin esas hissesidir. Esna ruh olmasa beden cesettir.